oğlum valideynlerimin ve kardeşimin dəfn olunduğu Qobustan qəbristanlığında torpağa tapşırılacaq. Kult.az haber verir ki, bu sözleri xalq artisti Nasbəri Dostaliyeva News24'da açıqlamasında deyib. Oğlunun vəfatının şokunu yaşayan sənətçi onun ölümünün aynı olduğunu bildirdi. Oğlum quş kimi yanımdan uçub getdi. Xalasıyla mənimlə deyə gülə getdi balam. Təcili yardım gələnə qədər canını tapşırdı. Elə bir cənnət quşu idi. Deməli, həyatıma bu da yazılıbmış. Sənətçi bildirib. Qeyd edək ki, xalq artistinin oğlu ötən gün günorta saatlarında ürək çatışmazlığından vəfat edib. Ermənistan parlamentinin sabiq deputatı Eduard Şarmazanov başnazir Nikol Paşinyana müraciət edib. Pravda.az haber verir ki, Şarmazanov müraciətində Paşinyana belə deyib. Keçmişdə 3 qat bayram var idi, sən onu matəm və travmaya çevirdin. Keçmişdə 5 şuşi vardı, sən onu İlham və Mehriban Əliyevlər üçün məkana çevirdin. Şarmazanov qeyd edib ki, Artsaxın böyük hissəsi təslim edildikdən sonra Paşinyan bir dəfə də olsun ora ayaq basmayıb. Onun hələ başı çirkli işlərinə qarışıb. Sabiq deputat Paşinyana xitabən erməni terrorçu Qaregin Nişnenin bir fikrini xatırladıb. Türklərdən daha pis olan aramızdakı pisdir. Eduard Şarmazanov 19 oktyabrda 10 partiya rəhbərinin Paşinyanla görüşü barədə də açıqlamalar verib. Paşinyandan birbaşa 27 sentyabrda hansı təkliflər aldığını soruşdum. O mənə 5+2 variantını təklif etdiklərini söylədi. Şarmazanov ironiya ilə sual ünvanlayır. Əgər belədirsə, bəs Şuşa, Hadrut, Madagiz və başqa ərazilər necə oldu? Şarmazanov əlavə edib. İlham Əliyev bugün deyir ki, Zəngəzur mənimdir. Sabah da İrəvan, belə deyilməməsi üçün Paşinyan yenə 10 minlərlə qurban verəcək. Artıq Azərbaycan ordusu öz torpaqlarının böyük hissəsini erməni işğalçılardan azad etdi. Yaxın gələcəkdə Xankəndi, Xocalı və digər ərazilərimizdə də dövlətimizin bütün atributları tam gücü ilə təmin olunacaq. Bəs Qarabağ erməniləri Azərbaycan vətəndaşı olaraq seçkilərdə iştirak edə biləcəkmi və burada dil bariyeri necə aradan qaldırılacaq? Konkret.az xəbər verir ki, hələ 2 il bundan qabaq adı bir çox qalmaqallarda hallanan Siyavuş Novruzov bu məsələni parlamentə qaldırmışdı və Oktay Əsədov tərəfindən tutarlı cavabı almışdı. Belə ki, Siyavuş Novruzov bildirmişdi ki, bizim daxili nizamnamədə göstərilib ki, dövlət dili Azərbaycan dilidir və Milli Məclisdə də iclasların aparılması Azərbaycan dilində getməlidir. Amma Azərbaycanda yaşayan digər xalqların nümayəndələri də öz dillərində danışa bilər. Tutalım əvvəl-axırda olacaqdır. Sabah biz dağlı Qarabağı azad elədi və ümumi həmrəli yarandı. Gəldi ermənilər yaşadı. 8 nəfər erməni seçildi oradan. Gəldi oturdu Azərbaycan parlamentində. Eləsi var Azərbaycan dilini bilir, eləsi var ki bilmir. Bu hansı dildə danışmalıdır və yaxud da Azərbaycanda yaşayan xalqlar var ki, o xalqların nümayəndələri seçilir və gəlib burada iştirak edir. Ona hüquq verilməlidir ki, o yaşadığı ölkənin vətəndaşı olmaqla yanaşı öz dilində də çıxış etmək hüququ olsun. Daxili nizamnamədə də bu bizdə var. O vaxt spiker vəzifəsi daşıyan Oktay Əsədov Siyavuş Novruza öz etirazını bildirmişdi. O elə belə də demişdi. Azərbaycan parlamenti elə Azərbaycandır. Azərbaycan dili dövlət dilidir. İstəyir erməni olmasın, kim olur olsun. Bu dili bilib gəlib oturmalıdır. Mən burada erməni dilində tərcüməçi oturtmalı deyiləm ki. Tanınmış ekstrasens Sirəddin Rəzayev dünyanı cənginə alan koronavirusun bitəcəyi tarixi açıqlayıb. Demişdim ki, yayın axırı payızın əvvəlində virus bitməlidir. Doğrudan da ayın sonunda virusa yoluxma azaldı. Moskvadan gedən həkimlər artıq Azərbaycandan geri qayıtdı. Bu virusun il yarım, 2 il davam edəcəyini görürəm. Zamanında tədbirlər görülərsə, bu o qədər də qorxulu virus deyil. Aprel-may ayında virus Azərbaycanda minimum həddə düşəcək, deyə ekstrasens söyləyib. Sirəddin Rəzayev bildirib ki, 2021-2022-ci illərdə Azərbaycanda zəlzələ baş verə bilər. Bu illər Azərbaycan üçün təbii fəlakətlərlə bağlı aktiv illərdir. Yeraltı təkanlar və daşqınlar olacaq. Gələcək üçün daha güclü ittifak qurmaq yolunda cəsur və iddialı olmalıyıq. Çünki çətinliklərin heç bir sərhəd tanımadığı, daha təhlükəli və rəqabətli bir dünyada yaşayırıq. Publika.az sözcüyə istinadla xəbər verir ki, bunu NATO-nun baş katibi Jens Stoltenberg deyib. Alyans rəhbəri bildirib ki, NATO 2030-cu ildə terrorla mübarizə, kiber təhlükəsizlik, Çin və Rusiya ilə rəqabət, iqlim dəyişikliyi kimi mövzuları müzakirə edəcək. Çin və Rusiya kimi avtoritar güclər tərəfindən meydan oxunan qaydalara əsasən asayişi qorumaqla əlaqədar məsələlərdə müzakirə mövzusu olacaq. Rusiya ölkədəki müxalifləri sıxışdırmağa davam edir, xaricdə təcavüzkar davranış modeli sərgiləyir. İttifaq olaraq Rusiyaya qarşı mövqeyimizə sadiq qalırıq, deyə Stoltenberg vurğulayıb.
Ermənistan əhalisi kütləvi şəkildə ölkəni tərk edir. Təkcə fevral ayında İrəvanın Zvartnov havalimanından 58.297 sərnişin yola düşüb. Bu ay ərzində 31.901 nəfər Ermənistana gəlib. Yeni Sabah.az Kalibri istinadla xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Ötən ilin eyni dövründə Ermənistandan 99.065 nəfər yola düşüb və 96.970 sərnişin ölkəyə gəlib. Hər iki halda gedən sərnişinlərin sayı qaydanlardan daha çoxdur. Ancaq bu il keçən ildən fərqli olaraq 3.000 yox, 26.396 nəfər adam gedib. Yeri gəlmişkən qeyd etmək lazımdır ki, əvvəlki illərdə Ermənistandan Rusiyaya bir tərəfli bilet 30-40 min dram, təxminən 115 manat alınırdısa, bu ilin fevral ayında bilet qiymətləri 200-450 min drama, yəni 640-1440 manata qədər artıb. Ermənistan baş naziri Nikol Paşinyan bölgədə düşmən əhval ruhiyyə son qoyulmasının zəruriliyini bildirdi və Azərbaycanla əlaqələrin bərpasını vacib addım kimi göstərdi. Konkret nöqtəz xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert Igor Karaçenko deyib. Ekspert Ermənistan baş nazirinin bölgədəki durumla bağlı son fikirlərinə diqqət çəkib. Ermənistan rəhbərliyi ordunun maddi texniki təminatı və döyüş hazırlığındakı uğursuzluqlarına dair getdikcə daha çox şok detalları üzə çıxarır. Vəziyyət elədir ki, buna təəccüblənməyə bilmirsən. İndi 44 gün davam edən hərbi əməliyyatlarda niyə Ermənistan ordusunun 10.000 fərarisinin olduğu aydınlaşır? Göründüyü kimi erkən parlament seçkilərini elan edən Nikol Paşinyan ölkə vətəndaşlarını yeni gələcəyə baxmağa çağırır. Bu qisas çağırışlarının olmadığı bölgə ölkələri arasında iqtisadi əməkdaşlığın hökm sürdüyü gələcəkdir. Qeyd edək ki, Nikol Paşinyan dünən verdiyi açıqlamada Ermənistanla Azərbaycan arasında kommunikasiyaların və yolların açılmasının zəruriliyini diqqətə çəkib. Onun sözlərinə görə tərəflərin bir-birinə olan mənfi münasibəti tez bir zamanda yoluna qoyulmayacaq. Amma irəli baxmalıq və problemin həlli metodlarından biri indi müzakirə etdiyimiz məsələdir. Yəni regional kommunikasiyaların və yolların açılmasıdır. Kimsə bunu yalnız Azərbaycan üçün faydalı olduğunu deyirsə yanılır. Bu Ermənistanın da xeyrinədir. Ermənistan prezidenti Armen Sarkisyan ölkənin siyasi qüvvələri ilə məsləhətləşmələr çərçivəsində Ədalətli Ermənistan Partiyasının sədri Nuray Norikyan və onun müavinləri David Karapetyan, Eduard Terteryan ilə görüşüb. Publika nöqtəsi xəbər verir ki, bu barədə Ermənistanın dövlət başçısının mətbuat xidməti məlumat yayıb. Görüş zamanı ölkədəki mövcud vəziyyət və daxili siyasi böhrandan çıxmağın yolları müzakirə edilib. Ədalətli Ermənistanın nümayəndələri təklif və fikirlərini səsləndiriblər. Xatırladaq ki, Ermənistanda iyunun 20-sində növbədən kənar parlament seçkiləri keçiriləcək. Ermənistan hakimiyyəti ölkəni Türkiyənin bir vilayətinə çevirməyə doğru aparır. Onların missiyası budur. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu sabiq prezident Xocalı hərbi canisi Serj Sarkisyanın rəhbəri olduğu Ermənistanın Respublikaçılar Partiyasının mətbuat katibi Eduard Şarmazanov bugün jurnalistlərlə görüşündə deyib. O, hakimiyyətin proqramının Ermənistanın uydurma erməni soyqırımını tanıma tələbindən imtinadan ibarət olduğuna əminlik ifadə edib. Aydındır ki, Paşinyan Türkiyə-Azərbaycan tandeminin maraqlarına xidmət edir. Bunu onun bir-birimizə niyə düşmən kimi davranmamalı olduğumuza dair növbəti açıqlaması da sübut edir. Bunu o Ali Başkomandan deyir ki, onun hərəkətləri nəticəsində böyük ərazi itkiləri bir yana, insan itkilərimiz 5.000 nəfər aşıb. Absurd ondadır ki, Paşinyan qurbanların bizə artsaq məsələsinin hələ də həll olunmadığını söylemək üçün lazım olduğunu deyir. Onu duz və çörəklə qarşılayanlar başa düşməlidirlər ki, Əliyev və Ərdoğanın maraqlarına xidmət edən biri ilə görüşürlər. Əgər belə deyilsə, o zaman nədən Nikol Əliyevin hücumlarına cavab vermir? Tarix 100 il əvvəl Qarsı itirdiyimiz kimi təkrarlanır deyə Şarmazanov qeyd edib. Nikol Paşinyanın Su-30 SM üçün raketlər almağa imkanı və vaxtı olmadığı ilə bağlı mübahisəli açıqlamasına da diqqət çəkən sözü deyib. Vaxtında aldığımız hər şey 2016-cı ildə aprel döyüşlərində istifadə edildi və Stepanakert'in yəni Xan kəndinin üzərinə bir dənə də mərmi düşmədi. Bütün dünya Nikolun yalan danışdığını bilir. Buna şəxsən mən 2020-ci ilin oktyabrında Paşinyanın ona 5+2 formatının təklif olunduğunu söyləyəndə əmin oldum. O zaman niyə o yekunda Şuşanı, Hadrutu və digər əraziləri, o cümlədən Ermənistanı verərək qurbanların sayını 5.000-ə çatdırdı?
Hələ 2018-ci ildə demişdim ki, mövcud hakimiyyətin kursu siyasi vektorun dəyişməsi və Artsakh məsələsi ilə birbaşa əlaqəlidir. Mən Avropaya səfər zamanı Paşinyanın soyqırım haqda danışmasını müşahidə etmişdim, deyə o əlavə edib. Xatırladaq ki, Nikol Paşinyan ötən həftə sonu bölgəyə etdiyi səfər zamanı yerli sakinlərlə görüşdə nə qədər çətin olsa da, Türkiyə və Azərbaycanla düşmənçilik səhifəsini bağlamağın zəruriliyindən danışmış, bunun bütün tərəflər üçün faydalı olacağını söyləmişdi.